Ermənistanın baş naziri Nikol Paşinyan İslandiyada keçirilən Avropa Şurası samitində bəyan etdi ki, 3 gün əvvəl Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə biz irəliyə doğru addım atdıq və vurğuladıq ki, Ermənistan Azərbaycanın 86600 kvadrat kilometr, Azərbaycan isə Ermənistanın 29800 kvadrat kilometr ərazisini tanıyır. Paşinyanın bu bəyanatı faktiki olaraq Qarabağın Azərbaycana aid olmasına etiraf etməsidir. Özü də növbəti dəfə. Açığı bu etiraf artıq 44 günlük vətən müharibəsi dönəmində dilimizin əzbəri olan Qarabağ Azərbaycan ifadəsinin Paşinyan tərəfindən səsləndirilməsi desə yəqin ki yanılmarıq. Çünki Azərbaycanın 86,6 min kvadrat metrlik ərazisinə elə Qarabağ da daxildir. Ermənistanın baş naziri Azərbaycanla münasibətlərin normallaşdırılmasının tərəfdarı olduğunu nümayiş etdirir. Yekun sülh sazişi imzalamağın vaxtı çatdığını və Ermənistanın buna hazır olduğunu da bildirir. Amma ortada real nəticə mövcud deyil. Hesab edirəm ki, Paşinyanın etirafları və sərgiləmiş olduğu mövqe ona kənardan gələn təlimatlar əsasında formalaşmaqdadır. Belə ki, Ermənistan tərəfi sülh sazişini imzalamağa hazırdır, amma qeyd etdiyim kimi hər hansı bir sənədə bugünə kimi imza atılmayıb. Və bu həm Ermənistana, həm də onu qərbdə dəstəkləyən dairələrə imkan verir ki, yekun sülh sazişinin bugünə qədər imzalanmamasında Azərbaycan günahkar tərəf kimi təqdim edilsin. Bu nəyə xidmət edəcək? Bu da ona xidmət edəcəkdir ki, Ermənistan ağır məğlub durumunu qismən də olsa yüngülləşdirə bilsin. Yəni, Azərbaycana qarşı qərəzli siyasi mövqe sərgilənə bilər. Bu da Ermənistanın müzakirələr masası arxasında mövqelərini möhkəmləndirə bilər. İkinci Qarabağ müharibəsində Ermənistan ordusu darmadağın oldu. Sonra Paşinyan, Qərbin, İranın fitvasına gedərək Azərbaycana qarşı müxtəlif təxribatlara cəhd göstərdi. Sərhədlərin müəyyən olunması məsələsini uzatmaq üçün əlindən gələni etdi. Lakin Azərbaycanın mükəmməl xarici siyasəti nəticəsində Ermənistanın planları alt üst oldu. Azərbaycan ordusunun əldə etdiyi zəfər artıq siyasi və hüquqi baxımdan təsdiqlənməsi Ermənistan rəhbərliyinin faktiki olaraq Azərbaycana qarşı ərazi iddialarından imtina etməsi və Qarabağda daxil olmaqla ərazi bütövlüyümüzü tanımasının sübutudur. Ermənistan artıq dərk edir ki, onun dostu yoxdur. Qərb də, İran da eyni ilə digər havadarlar üçün də İrəvan sadəcə bir vasitədir. Paşinyan hakimiyyəti öz oyununda özü məğlub oldu. Bugün Ermənistan danışıqlar masası arxasında sadəcə olaraq söz eşidən tərəfdir. Diktə edən tərəf haqlı olaraq Azərbaycandır. Çünki biz torpaqlarımızı işğaldan azad etmişik və davamlı olaraq Ermənistanın təxribatlarının qarşısını almaqla bərabər mövqelərimizi də gücləndirmişik. Və təbii ki, Azərbaycan həm keçmiş münaqişə vəziyyətində haqlı tərəf olaraq, həm də bugün həm hərbi cəhətdən, həm siyasi cəhətdən Ermənistandan qat-qat artıq güclü tərəf olaraq müzakirələr masası arxasında da təbii ki, diktə edən tərəfdir. Sadəcə olaraq Ermənistanı bu ağır məğlub durumdan çıxartmaq üçün addımlar atılmaqdadır. Lakin zamanla biz görürük ki, bu addımlar elə başlanğıcdan fiyaskoya düçar addımlardır. Çünki Ermənistan yenə də kənardan gələn təlimatlar əsasında Azərbaycana qarşı davamlı olaraq hərbi təxribatlar törətməkdədir. Bunun ardınca xarici dairələrdə ölkəmizə qarşı siyasi mövqelərin formalaşdırılması vasitəsilə siyasi təxribatlara da cəhd göstərir. Amma Azərbaycan öz gücünü həm siyasi cəhətdən, həm də hərbi cəhətdən davamlı olaraq artırmaqdadır. Ermənistanın Azərbaycanın yaratdığı yeni reallığı qəbul etmək məcburiyyətində qalmasından özünü ermənidən çox erməni kimi aparan revanşizm iddiaları haqqında düşünən qüvvələrə hərbi və siyasi dəstək verərək regionu yeni müharibəyə təhrik edən Fransa və digər ölkələr də nəticə çıxarmalıdır. Azərbaycan regionda sülhün tərəfdarıdır. Biz ədaləti bərpa etdik, heç kimin ərazisini işğal etmədik. Gec və ya tez, rəsmi İrəvan bunu dərk etməli idi.